Toy mərasimləri zamanı qeyri-mütəşəkkil dəstə ilə hərəkət edən nəqliyyat vasitələrinin yaratdığı təhlükə. Toy mərasiminin yüksək əhval-ruhiyyə və sevinclə sona yetməsi onun iştirakçılarından bir sıra təhlükəsizlik qaydalarına əməl etmələrini tələb edir. Bəy ilə gəlinin mərasim yerinə aparılması zamanı nəqliyyat vasitələrinin qeyri-mütəşəkkil dəstə şəklində hərəkəti bir çox hallarda digər hərəkət iştirakçılarına real təhlükə yaradır. Dəstə ilə gedən nəqliyyat vasitələri bəy-gəlin avtomobilini sağdan və soldan müşayiət etməklə qarşı hərəkət zolağına çıxır, bununla da digər nəqliyyat vasitələri ilə toqquşurlar. Eyni müşayiət halları yol ayrıcılarında və ya sərt döngələrdə təkrar olunduqda da qarşıdan gələn nəqliyyat vasitəsi ilə toqquşma qaçılmaz olur. Yeni ailə quranlar üçün ən təhlükəli vəziyyət isə bəy ilə gəlini aparan avtomobilin yol ayrıcına qəflətən svetoforun qırmızı işığında daxil olmasıdır. Belə ki, ağ avtomobilin svetoforun qırmızı işığında hərəkəti davam etdirməsi yandan gələn digər avtomobillərlə toqquşmağına səbəb olur. Belə halların baş verməməsi üçün toy sahibləri yollarda nəqliyyat vasitələrinin intensivliyini, mərasim yerinə qədər olan məsafəni nəzərə alaraq, gəlin maşınını müşayiət edən avtomobillərin sayına məhdudiyyət qoymalıdırlar. Sürücülər isə digər nəqliyyat vasitələrinə maneə yaratmamaq üçün ardıcıl olaraq eyni zolaqla müəyyən olunmuş sürət həddini aşmadan hərəkət etməli, svetoforun qadağan edici işığının tələbləri ilə yanaşı, yaşayış məntəqələrində səs siqnallarından istifadə etmə qaydalarına da ciddi riayət etməlidirlər.